Bilsən nəyə görə soruşuram? Bu yaxınlarda eşitdiniz də, yəni bir çox mahnılarda monitorinqlər olub falan filan, yəni belə xəbərlər yayıldı. Gördünüz yəni sosial şəbəkədə. Dünən bunu müzakirə elədik. Müğənni Günay İbrahimlə Dövlət Dil Komissiyasının yanında monitorinq mərkəzində hazırladığı siyahıda mahnısının olmasının narahatlığını dilə gətirib. Zərərli vərdişlərdən istifadəni, tüfeyli həyat tərzini, mental dəyərlərimizə gizli olan davranışları təbliğ edən aqressiv hərəkətlərə və özünə qəstə sövq edən mahnıların siyasının adını görməyə şirkin böhtan adlandıran müğənniyə artıq cavab gəldi. Dövlət Dil Komissiyasında yayınlanan Ölkə Özlük Mərkəzinin mütəxəssisləri Kamalə Onur danışıb. Məsələ burasındadır ki, sözü gedən monitoring təkcə narkotik asılılığı və cinayəti aşılayan mahnılarla bağlı deyil. Günay İbrahimin mahnısının dil normalarına aid səhvlər olduğu üçün siyahıya düşüb. Məsələn, qisas, nankör sözləri əslində elə tələffüz olunmur. Mənim mahnımda tutulan səhvlərdən xəbərim yoxdur, sadəcə öz eşitdiyim səhvlərdən. Hansı o kimdir ki o mahnı? Tədbirin hesabatında nəsə bu haqda yəni danışdıq biz. Günay da fikrini bildirdi ki, yəni əsassızdır bu. Sizcə ümumiyyətlə bu mahnılarda belə bir şeylərin tapılması nə qədər? Mən Yəni, Günay xanımın yerinə olsaydım, mən əslində biraz sevinərdim. Nə üçün sevinərdim? Ki, oxuduğum mahnıların içində əgər ilk elə bir kimi məndə tapdılar və tək başlasınlar hamı da tapmaqlar. Yox, hamı da tapdılar. Mənbə haraydı? Deməli, Dövlət Dil Komissiyasının yanında monitoring mərkəzidir. Burada bir çox tanınmışların mahnıların siyası var. Dünən həmin tanınmışlarını qeyd eləmişdik biz və həmçinin Deməli, bu TikTok-da və ya digər platformalarda, heç adlarını da bilmirəm sözündüsü, o tanınmışların sırasındadır. Üzeri Mehdizadə, Pərviz Bülbülə, Türkan Vəlizadə, Nəfəs, Aydın Lökbatanlı. Yəni, bu Aydın Sani də var. Hansı mahnısıdır? Mən onun üçün istədim, mənbəni soruşum. Gördün, yadımdan çıxmışdı. Dünən xəbəri oxumuşdum, orada sizin də adınız var idi. Nəsə oxumusunuz ki, orada problem olsun? Belə deyək də, əgər bir monitoring təşkil olunubsa, təbii ki, buna dövlət əli ilə, dövlət yanaşması ilə, yəni bu dövlət nəzdində yaranan bir qurumdursa, gəlin bizim üçün bir onda ortaya bir konkret standart qoysun. Yaxşı, mən gedirəm narkotik əleyhinə öz cibimin vəsaitindən gedirəm mahnı oxuyuram. Təbii ki, yaxşı təbliğ, bunu etməyin, bax, bu ölümdür, bunun sonu yoxdur, bundan dönüş var. Onda heç bir sayt və yaxud heç bir qurum mən görməmişdim. O qurum haradadırsa, bizim indi Allah şükür ictimai insanlarıq. Sosial şəbəkədə də varıq, hər yanda da varıq. Bizi tapmaq rahatdır ki, oğlum və yaxud yoldaş, vətəndaş, sən bunu niyə belə oxuysan? Və yaxud çox sağ ol bunu oxuduğuna görə. Adam bilirsin, necə 10 yaxşılıq adı ədalət imtihanlarında belə. Ədalət özünü orada göstərir ki, 4 səhv yoxsa 1 düzaq belə bir şey. İndi bizə o ədalət şamil olunmur, yəni. Bəli, mən Azərbaycanda yaşayıram və bilirəm ki, orada klassika dinləyən də var, orada adını qoyduğumuz bayağı dinləyən də var, orada, necə deyim, bəstəkar mahnısı dinləyən də var, xalq mahnısı dinləyən də var, zövqlər tartışılmaz, əzizim. O quruma bir sualım var, bilmirəm, yenə deyirəm, mən bir vətəndaş olaraq danışıram birinci, sonra ifaçı olaraq. Vətəndaş olaraq sualım odur ki, sizin qoyduğunuz standartlar hansıdır? Bir dənə açaq özümüz oturaq, bir günümüzü sərf eləyək, heç lazımdır müğənnilərə bir-bir sırasına düşmək. Bir dənə oturaq verilişlərə baxaq, sadəcə olaraq oturaq baxaq, sözlərə fikir verək. Mən yenə deyirəm, musiqi mənə üçün ikinci növbədə, birinci mənə üçün sözdür, ədəbiyyatdır. Mən onun məktəbimi bitirmişəm. Otururam, baxıram, görürəm, xalq artistimizdir. Musiqisi ilə işim yox. Amma sənin ixtiyarın yoxdur Füzulinin, qəzəlinin filan yerində sözü çıxardıb, ora yar sözün qoyasan. Dəyişəsən. Yoxdur ixtiyarın. Bunun senzurası var, baxan var buna. Deməli, mənə məlumat verdilər ki, 2019-cu ildə Nazirlər Kabinetinin qərarı ilə Dövlət Dil Komissiyasının monitoring mərkəzi yaradılıb. Mən bundan bağlı bayaq da qeyd elədim ki, yəni mahnı yazılanda... Musiqi yazır, daha sonra söz yazılanda o hecəyə 30 durmaq üçün, nəyəsə vurğuları dəyişirlər falan. Yəni, bu əslində belə böyük bir qəbahət deyil mənə görə və yaxud da ki, hansısa bir şivə ilə o mahnını oxumaq da olar.
məsələn o bölgədə daha... Cavid, bax, əzizim, hər kəsin öz sahəsinə görə. Sən burada aparıcısan, düzdür? Hı-hı. Məsəl üçün, mən desəm ki, o iki ışıq artıq yanır orada. Bu yerdəki sarı rəng ümumiyyətlə formata uyğundur. Sən deyirsən, kişi, bu mənim sahəmdir də, düzdür? Hı-hı. Bax, eynən də o da bizim sahəmizdir. Bəli. Mən Azərbaycan musiqisinə, o Azərbaycan musiqisindən qaynaqlanıb, onu sevib, bugün oradan nə götürmüşəmsə, mən onu aşılamağa çalışıram bu günləri. Sadəcə olaraq, təbii ki, hər kəs hamını sevə bilməz. Orada ümumiyyətlə, 50 nəfər səni sevirsə, 50 nəfər səni sevmirsə, sənin özünə yaxşı deməyə ixtiyarın yoxdur. Heç olmasa 1% səni sevənlər, sevməyənlərdən üstünlük faiz etibarilə yəndirəm. Ona görə də bir tərəfdən yenirəm, sevindim, nə yaxşı, deməli bizə senzura yaranır, hə, onda gəlin bura. Yəni sözün yaxşı mənasında gəlin. Senzura yaranıb, mən verilişin əvvəlində də qeyd elədim ki, əgər buna bir cəza olacaqsa, yəni konkret olaraq, bax, bunu oxuduz, buna görə sizi cəzalandırırıq ki, bu müəyyən bu narkotikin təbliğatından bağlı, bu pis vərdişlərlə bağlı olan TikTok'da təbliğatlar olanda onlara Daxili İşlər Nazirliyi tərəfindən dərhal reaksiyalar görülürdü. Yəni bu tip reaksiyalar olacaqsa, hə, gözəl. Yox, əgər sadəcə olaraq söz xətrinə, kağız üzərində qalacaqsa bunlar, onda yəni nəyə lazımdır bilmirəm. Mən bir şey deyim, ardın çox güzəl gedirəm, hələnin bir zövqü var. Ümumiyyətlə, nəğmə yazılanda, mən özüm bu son zəhnlərdə məktəblərə musiqinin qalır, mən ona sözlər yazıram, bu məktəbə falan ayır. Ümumiyyətlə, musiqi yazılanda, musiqinin çox önəmlidir. Musiqi nədən bəhs edir? Yəni, biri var vətənə, torpağa, biri var sevgiyə, biri var biz nətər, yəni kiməsə ünvanlanan mahnılar var. Bir də var ki, oxuyur, bilmir hara oxuyur. Biz nə demək istəyirəm? Yəni, elə sözdür ki, adi gündəli işlənən sözlərdə əzizlər, musiqi olmaz. Biz nə demək istəyirəm? Musiqi yaranmaz, o musiqi deyil. Onlar, aydın demiş, bayağı musiqilərdir, onların da ömrü azdır. Aydın məsələdir, amma bunu biz kütləvi informasiya vasitələri, məsələn, təbliğ eləməyə bilərik, saxlaya bilərik. Amma bugün YouTube da var, bugün digər platformalarda var ki, orada onların, orada mübarizə aparmaq lazımdır.